Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün xalq artisti Röya Ayxanın 41 yaşı tamam olur. Axşam az xəbər verir ki, ifaçı ötən gün ad günü şəhərdəki restoranlarından birində qeyd edib. Məclisdə bir çox məşhur həmçinin Röyanın oğlu Hüseyin də iştirak edib. Röya gecədə 14-41 albumunu da təqdim edib.